Yaxın 10 il ərzində işğaldan azad olunmuş ərazilərə 1,5-2 milyon əhali köçürülə bilər. Amma bu mərhələli şəkildə həyata keçiriləcək. İlkin olaraq görülən təhlükəsizlik tədbirlərindən, yəni ərazilərin minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsindən sonra proses ərazinin bəlli baş planı əsasında davam etdiriləcək. Bunu iqtisadçı ekspert Natiq Cəfərli deyir. Yəni hər bir şəhərin, hər bir rayonun, hər bir kəndin ayrı-ayrılıqda məskunlaşması yox, ümumilikdə işğaldan azad olmuş torpaqların bir-biri ilə əlaqəli şəkildə, sistemli şəkildə qurulması və əhalinin ora köçürülməsi daha məqsədə uyğundur. Təbii ki, əhalinin ora köçürülməsi paralel olaraq orada iqtisadi fürsətlərin açılması ilə də əlaqədar olmalıdır. Yəni, iqtisadi fürsətlər olmalıdır, iş yerləri yaranmalıdır ki, gələcəkdə insanların, ora köçən insanların fəaliyyəti ilə bağlı, həm əmək fəaliyyəti ilə, həm dolanışı ilə bağlı heç bir problem olmasın. Və əhalinin ora köçürülməsi sayı etibarilə də çox önəmlidir. Çünki bu həm Bakının və Abşeron yarımadasının əhali sıxlığının aradan qaldırılmasına yardımcı olacaq ki, bu da paralel olaraq həmin bölgələrin inkişafında önəmli rol oynayacaq. Məskunlaşmanın həm iqtisadi, həm sosial, həm də siyasi önəmi var. Çünki işğaldan azad olunmuş ərazilərdə əhalinin sayının getdikcə artması, oranın cəlbedici hala gəlməsi, iqtisadi fürsətlərin genişlənməsi gələcəkdə Ermənistan tərəfindən atıla biləcək hər hansı revanşist addımlarında qarşısını alacaq. Ermənistanla Azərbaycan sərhəddində də torpaqlarımızı ordu azad elədi və həmin rayonlarda daha geniş məskunlaşma gələcəkdə baş verə biləcək hansısa provokasiyalarında qarşısını ala bilər. Və ümumilikdə götürəndə dediyim kimi bir-birini tamamlayıcı addımlar olmalı, bir genel baxış olmalıdır ərazilər, işğaldan azad olunmuş ərazilərə və iqtisadi fürsətlər də bir-birinə bağlı olmalı. Yəni, belə obraz desək, bir yerdə emal müəssisələri yaranacaqsa, həmin emal müəssisələrinin xam malı digər işğaldan azad olunmuş rayonlardan təmin edilməsi kimi bir ümumi baş plana uyğun məskunlaşma siyasəti aparılmalıdır məncə. İşğaldan azad edilmiş ərazilərin bərpa və yenidən qurulmasına, o cümlədən iqtisadi inkişafın formalaşdırılmasına dost ölkələrin şirkətləri də cəlb olunacaq. Artıq Türkiyə və İtaliyanı təmsil edən şirkətlərlə əməkdaşlıq reallaşıb. Türkiyə şirkətləri nəqliyyat sferası daxil olmaqla bir sıra infrastruktur layihələrini həyata keçirəcək. İtaliya şirkətləri isə işğaldan azad olunmuş ərazilərin enerji təminatına xüsusi töhfə verəcək. Bundan başqa iqtisadiyyatın fərqli sektorları, emal edici sektor və turizmdə İtaliya üçün cəlb edicidir. Natiq Cəfərli daha çox xarici şirkətin cəlb olunması üçün Azərbaycanın investisiya mühitinin daha da yaxşılaşdırılmasına ehtiyac olduğunu deyir. Bunun üçün yəqin ki, qanunvericilikdə də müəyyən dəyişikliklər olacaq, idarəetmənin formasının da dəyişməsinə ehtiyac yaranacaq. Çünki iqtisadiyyatda baş verən hansısa bir hadisələr paralel olaraq idarəetmə də tamamlanmalıdır. Xüsusi nümayəndəlik institutunun yaranması işğaldan azad olunmuş bölgələrdə gələcəkdə hansısa maniyələrin aradan qaldırılmasına, biznes üçün, əsasən də xarici investorlar üçün hansısa bir maniyələrin aradan qaldırılmasında mühüm rol oynaya bilər. Paralel olaraq da keçmişdən üzü bəri davam edən bəzi xroniki məsələlər var ki, problemlər var ki, onların da həll olunması məncə investisiya mühitinin yaxşılaşmasında geniş və ciddi rol oynaya bilər. Bu, Azərbaycanın bir çox beynəlxalq qurumların üzvlüklə bağlı danışıqlarının yekunlaşmasıdır. Bu həm Ümumdünya Ticarət Təşkilatı ilə, həm Avropa Birliyi ilə danışıqlar bu ilin intensivləşməsi gözlənilir. Bu da investorlar üçün yaxşı siqnal olar və xarici investorların Azərbaycana gəlişi daha da sürətlənə bilər. İqtisadçı deyir ki, işğaldan azad edilmiş ərazilərə xarici investisiyanın cəlb edilməsi Azərbaycana əlavə siyasi dividend də gətirəcək. Bu həm də Qarabağı ölkə iqtisadiyyatının əsas mühərriyinə çevirəcək.